Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin Türkiyəyə rəsmi səfəri çərçivəsində noyabrın 13-də Ankarada Azərbaycan və Türkiyə hökumətləri arası sənədlərin imzalanması mərasimi olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Türkiyə Respublikasının Baş naziri Rəcəb Tayyib Ərdoğan Azərbaycan Respublikası və Türkiyə Respublikası arasında yüksək səviyyəli strateji əməkdaşlıq şurasının 2013-cü il 13 noyabr tarixli iclasının nəticələrinə dair birgə bəyanatı imzalayıblar. Azərbaycan və Türkiyə hökumətləri arasında elm və texnologiya sahəsində əməkdaşlıq haqqında protokola Azərbaycanın Türkiyədəki səfiri Faiq Bağırov və Türkiyə Elmi və Texnoloji Araşdırma Təşkilatının sədri Yücəl Altınbaşaq imzaladılar. Azərbaycan Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi ilə Türkiyənin Elm Sənaye və Texnologiya Nazirliyi arasında elm, texnologiya, sənaye və sahibkarlığın gücləndirilməsinə dair anlaşma memorandumunu Azərbaycanın Rabitə və İnformasiya Texnologiyaları Naziri Əli Abbasov və Türkiyənin Nəqliyyat, Dənizçilik və Kommunikasiya Naziri Binali Yıldırım imzaladılar. Azərbaycan və Türkiyə hökumətləri arasında beynəlxalq kombinə edilmiş yük daşımaları haqqında sazişi Azərbaycanın Nəqliyyat Naziri Ziya Məmmədov və Türkiyənin Nəqliyyat, Dənizçilik və Kommunikasiya Naziri Binali Yıldırım imzaladılar. Azərbaycan və Türkiyə hökumətləri arasında təhlükəsizlik üzrə əməkdaşlıq haqqında sazişi Azərbaycanın Daxili İşlər Naziri Ramil Usubov və Türkiyənin Daxili İşlər Naziri Muammer Gülər imzaladılar. Azərbaycan və Türkiyə hökumətləri arasında iççi qüvvəsinin qarşılıqlı əmək fəaliyyətinə dair sazişi, həmçinin Azərbaycan və Türkiyə hökumətləri arasında əmək, sosial müdafiə və məşğulluq sahəsində əməkdaşlığa dair sazişi, Azərbaycanın Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslimov və Türkiyənin Əmək və Sosial Müdafiə Naziri Faruq Çelik imzaladılar.